Dərs ili yaxınlaşdıqca ölkə üzrə yeni tikilən və təmir olunan məktəblərdə işlər daha da sürətləndirilir. Artıq təhsil işçiləri ilə yanaşı şagirdlər və valideynləri də təmir tikintisi aparılan məktəblərdə işlərin tezliklə başa çatmasını gözləyirlər. Təhsil Nazirliyindən verilən məlumata görə 2021-ci ilin sonuna ölkə üzrə ümumilikdə 38 məktəb, o cümlədən 1 peşə məktəbi və 31 modul tipli məktəb istismara veriləcək. 10 ildir ki, artıq mən bu məktəbdə oxuyuram, amma bu məktəb əvvəllər əsaslı təmir olmadığına görə, indi gəlib bu məktəbi belə görəndə bir yerdən sevinirəm, bir yerdən də kədərlərəm ki, cəmi bir il oxuyacam bu məktəbdə, yəni qəribə duyğular içindəyəm də. Hazırda ölkəmizdə onlarla yeni məktəb binası tikilir. Neçə-neçə təhsil ocağının isə köhnə tədris korpusu əsaslı təmir olunur. Röyal Məmməzadə kimi bu il minlərlə məktəbli yeni dərs ilini təmir olunmuş, hər cür texniki avadanlıqlarla təhsil olunmuş məktəbləri də qarşılayacaq. Paytaxta yeni tədris ilinə kimi istifadə veriləcək təhsil ocaqlarında tikinti işləri sürətlə davam etdirilir. Sabuncu rayonu Zabrat qəsəbəsində fəaliyyət göstərən 71 nömrəli məktəb üçün də yeni tədris korpusunun tikintisi başa çatıb. Təhsil ocağında son tamamlanma işləri aparılır. Məktəbin köhnə korpusunda sıxlıq yaşandığı üçün bir neçə il idi ki, təhsil ocağında dərslər iki növbəli keçirilirdi. Geniş və işıqlı sinif otaqları, həm əsaslı təmir, həm də bu məktəb üçün yeni tikilən tədris korpusu. Sözsüz ki, gələcəkdə bu məktəbdə oxuyacaq minlərlə şagirdin belə bir məktəbdə təhsil almasına böyük təsiri olacaq. 1076 nəfər şagirdçi nəzərdə tutulmuşdur. Şagirdimiz çox oldu. Hal-hazırda keçən il 1679 nəfər şagirdimiz olub. Uşaq sıxlığına görə zərurət yarandı təzə korpus tikməyə. Bir də məktəb çox köhnə idi də, 40 il məktəb idi ona görə. Məktəbin köhnə korpusu da söküləri əsaslı təmir olunur. Yeni inşa olunan korpus 30 sinif otağı, 700 şagird yerliyi olmaqla burada müxtəlif fən kabinetləri, elektron kitabxana, kompüter otaqları, yeməkxana, idman vaksalının da tikintisi aparılır. Həmçinin məktəb üçün fərdi qazanxana və 2 ədəd su anbarı inşa olunub. Bundan başqa təhsil ocağı müasir işıqlandırma sistemi ilə təhsil olunacaq və 3500 kvadrat metr sahədə yaşıllı zolağı salınacaq. Sabuncu rayonu Zabrat qəsəbəsində fəaliyyət göstərən 307 nömrəli məktəbin tədris korpusu 2006-cı ildə tikilməsinə baxmayaraq, burada da uzun müddət idi ki, şagird sıxlığı yaşanırdı. Elə bu səbəbdən də 307 nömrəli məktəb üçün də əlavə tədris korpusunun tikilməsi zərurət yaranmışdı. Ölkə üzrə yeni tədris ilinə kimi əsaslı təmir olunan və yeni korpus binaları tikilən təhsil ocaqlarından biri də paytaxtın Sabuncu rayonunda yerləşən 307 nömrəli məktəbdir ki, hansı ki, ötən ilin dekabr ayında bu təhsil ocağında təmir və tikinti işlərinə başlanılmışdı ki, hazırda işlərin demək olar ki, 80% başa çatdırılıb və məktəbin 2020-2021-ci tədris ilinə kimi müəllim və şagird kontingentinin istifadəsinə verilməsi planlaşdırılır. Məktəbin köhnə korpusunda da əsaslı təmir işləri aparılır. Yeni inşa olunan korpus 15 sinif otağından ibarət olmaqla burada müxtəlif fən kabinetləri, kitabxana, kompüter otaqları, yeməkxana, idman və aks salonunun da tikintisi başa çatıb. Məsəl üçün dam örtüyündə sızmalar var idi. İşıqlanması düzgün deyildi, kanalizasiya sistemləri yaxşı işləmirdi, ona görə əsaslı təmirə ehtiyacı olub və də sinif sayı çatışmadığından əlavə 3 korpusun tikintisi planlaşdırıldı. Həmçinin məktəb istiliyi və müasir işıqlandırma sistemi fərdi qazanxana və su anbarları ilə də təhsis olunub. Məktəbin həyət yanı sayəsində 1340 kvadrat metr sahədə yaşıllı zolağısı da salınacaq. Təmir tikinti işləri başa çatmaq üzrə olan hər iki məktəbin yeni dərs ilinə kimi istifadə verilməsi planlaşdırılır. Rəşad Vəkiloğlu, Namiq Ağayev, Space Xəbər. Elə yeri